Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmməd yolunda mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Evin fəsadı qabançıq daşlarından üzlənir. Ətrafda tam yaşayışdır. Həyətə bir maşın rahatlıqla daxil olur. Qiymət 68 min manat, real alıcıya indirim mümkündür. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondur. Sol tərəfdə qonaq otağı. Qonaq otağından sonra dəhlizdən solda hamam və sanitar qovşaq, aksesuarlar quraşdırılıb, hazırdır. Dəhlizin sonunda solda bir otaq, ikinci yataq otağı. Sağda 3-cü yataq otağı və girişdə dəhlizdən sağda isə mətbəx yerləşir. Mətbəx meybeli quraşdırılıb, hazırdır. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.